Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri. Məşdağa Kanal Marketə tam yaxın bir ərazidə və yoluna qapısına qədər asfalt və marşruta yaxın bir ərazidə 3 sot yarım torpaq sahəsinin üzərində bax belə bir şəxsi tikili həyət evimiz çıxıb satışa inşallah. Allah hər kəsin malına, mülkünə bərəkət versin. Həyəti təqdim edək sizlərə və sonra keçəcək evin içərisinin təqdimatına, kommunallarına qədər var. Sənəd köhnə icranın sənəd icranında ilkin olaraq qiymət 80 min manatdır. Reallıq olarsa inşallah endirim olunacaq. Evin qabaq hissəsini sizlərə təqdim edək. Giriş hissəsində bax belə bir səliqəli bir qarajı var. Qaraj hissəsini sizlərə təqdim edək. Sonra giriş hissəsini təqdim edək sizlərə. Və onu da nəzərinizə çatdıraq ki, dəyərli izləyicilərimiz, bu həyətdə də gördüyünüz güllər, zətlər, yəni bunlar qalacaq, götürülməyəcək. Sonra ən azından bir 5-6 dana, belə deyək də, sağ hissəsində meyvə ağacları var, 2 kladovkası var orada. Və sol hissəsində də yəni meyvə ağacları var. Burada yayda oturmaq üçün açıq eyvanı var. Və keçirik inşallah evin içərisinin təqdimatına. Bir dənə buradan qardaşım bir giriş hissəsini izləyicilərimizə göstərək, tam rahat bir şəkildə izləsinlər. Fikir verin. Bir dənə sizə əziyyət verək, gəlin buradan göstərək. Geniş bir şəkildə giriş hissəsi. Və keçidimizi eləyək evin içərisinin təqdimatına inşallah. Giriş hissəsi mərmərdən də ancaq istifadə oldu. Bax burada belə bir səliqəmizi aldıq. Əşyaların da bəziləri qalacaq. Sonra bir yataq otağımız var, onu sizlərə təqdim edək. Və ikinci yataq otağımızı təqdim edək, zəhmət olmasa. Və mətbəx hissəsini təqdim edək. Və keçid edək, sanuzel hissəsini təqdim edək. Sanuzel hissələri də ayrı-ayrıdır. Duş kabinəyə qədər var. İkinci sanuzelimizi təqdim edək. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Kanal Marketə yaxın bir ərazidədir. Demək olar qapısına qədər asfalt, yol və marşruta yaxındır. 3 sot yarım torpaq sahəsinin üzərində inşa edilib. 3 otaq bir mətbəx, 2 sanuzeldən ibarətdir. Sənəd köhnə icranın sərəncamıdır. Kommunallarına qədər var. Əşyaların bəziləri qalacaq və evdə istilik, kombi xətti, kombidir. Qiymət 80 min manatdır. Reallıq olar, ev sahibi tərəfindən endirim olunacaq və səhifəmizi izlədiyi üçün Məşdağa Əmlak Əməkdaşları və rəhbər elimiz sizlərə dərin təşəkkürümüzü bildiririk.